Amerika Birleşmiş Ştatlarının dövlət katibi Anthony Blinken sentyabrın 6-sında Kiyevə rəsmi səfər edib. Bu barədə Ukrayna kütləvi informasiya vasitələri məlumat yayıb. Bildirilib ki, dövlət katibi səfəri çərçivəsində Ukrayna prezidenti Volodimir Zelenski və ölkənin xarici işlər naziri Dmitri Kuleba ilə görüşüb. Görüşlərdə Ukrayna silahlı qüvvələrinin əks hücum əməliyyatının gedişatı, ölkənin enerji təhlükəsizliyinin yaxşılaşdırılması üzrə tədbirlərin qiymətləndirilməsi kimi məsələlər müzakirə edilib. Eyni zamanda o, Amerika Birleşmiş Ştatlarının Ukraynaya 1 milyard dolar aşan yeni yardım paketi ayırması ilə bağlı da açıqlama verib. Dövlət katibinin səfəri 2 gün davam edəcək. Xatırladaq ki, Anthony Blinken sonuncu dəfə Ukraynaya 2022-ci ilin sentyabrında səfər etmişdi.